Elhamdülillah ve salatu ve selamu ala Resulullah. Amma ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aleyküm ve selam. En önemli meselelerden biri bu hayatta. Kadın, kişi, cavan, yaşlı farkı yoktur. Zamanı insan öz xeyrinə istismar etməsidir. Dünya işi ya da ahiret işi farkı yoktur. Her şeyi qaytarmaq mümkündür. Paltarın köhnəldi, yenilə. Bir yerin xəstələndi, müalicə etdir. Ne bileyim, indi yemədin, sabah ye. Ama keçirdiğin boş ömrü asla geri qaytara bilmərsən. Allah verdiği ömür məhduddur. Və o məhdudiyyət ki, əlavə heç nə ilə onu artırmaq mümkün deyil. Ona görə Ömər ibn Xattab radiyallahu anh deyir ki, vaxt xançal kimidir. Sən onu kəsməsən, o səni kəsər. Yəni, sən vaxtı xeyrə istismar eləməsən, səni həyat məhv eləyir. Günahlara salar, çirkinliklərlə uğraşarsan, və bu dünyada vaxtını boşa keçirdiyin üçün istismarsız xeyir işlərə olmadan ahirətdə də bunun əzabını, əziyyətini, zülmünü çəkərsən. Bu birinci məsələ. İkinci məsələ, qardaşlar, bir insanın deməsi ki, mən vaxtıyım qədirini də bilirəm, qiymətini də bilirəm, nəyə sərf edirəm, onu da bilirəm. Və amma günlük tətbiqata baxdıqda görürsən ki, o şeyi eləmir. Belə bir şübhə ilə və onun əməlinin ona tərs gəlməsinin əsas səbəbləri odur ki, qardaşlar. Əgər bir insan həyatda dini baxımından ondan tələb olanların nələr olduğunu bilmirsə, ahirət günü nələrdən hesaba çəkiləcəyini bir insan bilmirsə, bu şeylərdə tərtibat qurması mümkündür. Məsələ belədir. Sən biləndə ki, 5 vaxt namazı tərk eləsən, səhlənkarlıq eləsən, qiyamət günü bunun bir hesabı var. Sənin üçün o namazları vaxtı-vaxtında qılmaq önəmli olacaq ya yox? Önəmli olacaq. Sən bildikdə ki, Allah Azza və Cəllənin kitabını oxuduqca, bildikcə, əzbərlədikcə sən qiyamət günü ucalacaqsan. Və sənin qiyamət günü o düşdüyün son mənzil, Qurandan bildiyin son mənzil olacaq. Qur'an-ı Kerim oxumağa həvəsin olacaq mı? Olacaq. Sən bilsən ki, qohum-əqraba ziyarətlərini eləmək, ondan sonra yaxşılıq eləmək, insanların hoyuna çatmaq, insanlara yardımcı, bu yollarda addım atmaq bilsən ki, savabdır, sədəqədir. Sən bu şeyləri addım atmağa, vaxtın bir hissəsini gərəkdiyi zaman belə şeylər sərf eləmək həvəsli olacaqsan mı? Həvəsli olacaqsan. Sən üzərinə düşən hökmləri bildikdən sonra onu həyata keçirməyin an məsələsidir. Amma bir insan bilmirsə, o vaxtı xeyir işlərdə istismar eləməsi mümkündür mü, qardaş? Mümkündür mü? Mümkün deyil. Çünki əgər sən ahirət günlərdən soruşulacaqsan, cəhənnəmə səni nələr apara bilər, cənnətdə hansı şeylər səni məqamını ucalda bilər, sən bu şeyləri bilməyəndən sonra vaxtı doğru, dürüst idarə etməyə mümkün deyil. Elementar bir insan. O demək deyil ki, biz deyirik ki, bütün vaxtını namaz qıl, bütün vaxtını oruç tut, Quran oxu, zəkat ver, həccə get. Hətta dünyavi məsələlər belə etsən, doğru niyyətlə sən onu nəyə çevirə bilirsən? İbadətə çevirirsən. Məsələn, rızqı qazanırsan, düzdür. Rızqı qazanırsan, səhər gedirsən, işə axşam gəlirsən. Axşam gedirsən, səhər gəlirsən. Sonunda ailəni və üzərində məsuliyyəti olan adamları yedirtmək üçün rızqının dalı ilə gedirsən. Əgər sən bu niyyətlə rızqın dalı ilə gedirsən ki, ailəni saxlaya biləsən, övladlarını saxlaya biləsən, onlara kimsə əl açmasın və s. kim, onlar da bu rızqıdan yesinlər, Allaha ibadət etsinlər, Allahın dinini yaşamağa səbəb olsun. Hətta sənin dünyavi məsələlərin arxası ilə getmən ibadət sayılır. Nəsinə sayılır? İbadət sayılır. Bir insan səni, məsələn, ən azından sənə qonaq gəlmək istəyir, səni qonaq çağırır evinə və s. kimi. Sən anında düşünsən ki, mən bir qardaşımı evdə qəbul edəcəm, ona görə ki, bir qardaşı oturub dinləmək, onunla vaxt keçmək ibadətdir. Bir insan məni qonaq çağırırsa, onun dəvətinə icabət etmək ibadətdir. Hətta belə də insanların çoxunun önəm vermədiyi bir şeyləri sən adətdən nəyə keçirə bilirsən? İbadətə. Beləliklə, bu ömrü, bu zamanı dinini bilməyin sayəsində sən doğru mərhələlərdə istifadə etmiş olursan. Və sallallahu aleyhi ve sellem və bərikələrdir.